kəskin istilər özünü göstərməyə başlayıb. Bununla da ictimai nəqliyyatda avtobuslarda nəfəs almaq çətinləşib. Buna baxmayaraq, avtobuslarda kondisionerlər qoşulmurdu. Nazirlər Kabineti yanında operativ qərargahın tibbi bölməsi təbiblə aparılan müzakirələrin nəticəsi olaraq avtobuslarda artıq sərinləndirmə sistemlərinin işə salınmasına qərar verilib. Sərinləndirmə sistemlərinin işlədilməsi mütəxəssislərin qoyduğu qaydaları nəzərə almaqla həyata keçiriləcək. Bununla bağlı daşıyıcı şirkətlərə də müvafiq tapşırıqlar verilib və mərhələ ilə sərinləndirmə sistemlərinin işə salınması təmin olunmağa başlayıb. Əvvəl necə idi şikayətlər, indi necədir vəziyyət? İndi dillənən olmadı, bax indi gələndə qoşmuşdum. Ancaq bayaqca var o, ta elə yetən nə gəldi deyirdilər adamı. Nə vaxtdan artıq kondisioner quraşdırılır? Yəni nə vaxtdan yandı? Gələndə, o başdan gələndə quraşdım. Bizə bu gündən təlimat verilib ki, kondisioner quraşdırın, havalar istiləşdiyinə görə maska taxmaya camaat çətinlik çəkir. Xəstələrə görə işləmirdi kondisioner, camaatın narazılığı. Bu gündən səhərdən kondisioner işləyir. Dən cəmaatın narazılığı yoxdur, hər şey öz qadəsindədir. Sərnişinlərin də artıq şikayət və narazılıqları sona yetib. Bir gün demək olar ki, işləyir, kondisioner istəyir, amma ara vaxtlarda ümumiyyətlə işləmir. İstədən dayanmaq olmur içəridə. İndi yaxşı sərinlikdir. Avtobuslara Allah şükür, kondisionerləri işə salıblar, işləyirlər, eləyirlər. Çox gözəl, çox yaxşı xidmət. Fərqodur, sərinlik var, rahatçılıqdır. İndi müəyyən sonra indi düz təzədir bu sistem. Görə indi sıxlıq necə olacaq burada? İndiyə dək marşrut avtobuslarında sərinləndirmə sistemlərinin qoşulmasının təxirə salınmasına səbəb koronavirus infeksiyasının yayılma arealını minimuma endirmək məqsədi daşıyırdı. Zeynəb Nadirova, Zaur Hacıyev, Baku TV.